Durun, kim bağlanıp Hazreti Tursun ağızlarında. Sağım əzrə dəyərli izləyicilər, bu günləri gördük, Azərbaycan Fazilətimiz qarşısında. Sıralanın. Bu günləri təyalları, Tofiq bəyə və siyasi və dostlara azadlar aksiyasına görə ədalət heykəlinin qarşısında sus, əllər qandallı etiraz aksiyası keçirdilər. Nərgis Pesah, kötü. Fatime, arka geçsin de. Mesafe. Diyor bana onu aldı da anlamadı. Dayanın da adet geldi. Bir attım arkaya geçebiliriz. Hamsa düşsün. Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvləri, Milli Şuranın üzvü və Müsavat Partiyasının üzvü olan Tofiq Yaqublunun həbsinə etiraz olaraq aksiya keçirirlər. Onlar Femidə heykəlinin qarşısında əllərini və ağızlarını bağlayaraq etiraz edirlər. Tofiq Yaqublu 7 gündür aclığı davam etdirir. O şərlənərək və siyasi sifarişli olaraq həbs olunduğunu bildirir. Bu aksiya ümumiyyətlə günahsız insanların azad edilməsinə deməliyik. Eyni zamanda da Tofiq Yaqublu azad
Yani susarım. Biz susmak özde bir şey. Allah'a. Tez ol. Tez ol. Vermek istediğiniz mesaj neydi? Maksat neydi Baksiyada? Baksiyada esas maksat. Belə durun istəyirsiniz. Gündüz şurada. Baksiyanı ona görə təyin elədik ki, və əllərimizi bağlayaraq, ağzımızı bağlayaraq bu ölkədə, bu rejimdə əgər insanlar danışırlarsa, onları susturmaq üçün həbsxanalara atırlar. Siyasi məhbuslarımıza azadlıq istəyirik. Tofiq bəyə azadlıq istəyirik. Ona görə də biz qadınlar bu günlərin bu heykəlin qarşısını təsadüfən seçmədik. Biz bu ölkədə ədalət istəyirik. Azadlıq istəyirik, demokratiya istəyirik. Ona görə də öz etirazımızı bu şəkildə hakimiyyətə çatdırmaq istəyirik. Belə durun xanım, belə durun, belə durun. Xanım, belə durun. Burada bizim durun. Aksiyadan aksiyadınız həm də qollarınız, ağzınız bağlı, qollarınız bağlı şəkildə göstərdiniz. Bütün xalq, Azərbaycan xalqına verdiyimiz məsəl ondan ibarətdir ki, bu hakimiyyət, bu idarəçilik tamamilə haindir Azərbaycan xalqına, hər bir vətəndaşa düşməndir. Yəni, ədalətin, burada hakimiyyətdən nəsə ədalət gözləmək, hər hansı bir yumuşaq şəkildə, böyük şəkildə nəsə bir tam azalıq gözləmək mənasız aldır. Yəni, çox sadəlifli olar. Heç bir ədalət gözləməyək. Bu Azərbaycanda azadlığın bərpa olması, ədalətin bərpa olması, normal demokratik quruluşun alması, hər bir vətəndaşın xeyrinə olan normal cəmiyyətin qurulması ancaq bu hakimiyyətin istifasından sonradır. Biz buna demək, ədalət dəryada damla qədər olsun yoxdur Azərbaycanda. Bunu deyək. Verdiyimiz məşəl bundan ibarətdir. Azərbaycanda qanun şah deyil, şah qanundur. Ona görə biz bu buranı seçmişik ki, ən azından ədalət simvolu olan bir heykələ heç olma müraciət eləyək. Bəlkə heykəl bizə cavab verə ki, Azərbaycanda demokratik ölkə olması, qanunun şah olmasını bizlə bərabər o da tələb eləyə. Biz bütün siyasi məhbuslara azadlıq diləyirik. Biz bütün siyasi məhbuslara haqsızlıq olunduğunu bilirik. Bütün Azərbaycan da bunu bilir. Bütün xalq da bunu bilir. Hamı bilir ki, şərlənməklə bütün siyasi məhbusların hamısını aradan qaldırırlar. Bununla da onlar heç bir istədiyi fikrə, istədiyi diktaturaya nail ola bilməyəcək. Biz haqq istəyirik, biz ədalət istəyirik, biz qanun istəyirik, biz qanunun aləli olmağını istəyirik, biz qanunun şah olmasını istəyirik. Bu qədər əzilmək, bu qədər zülüm eləmək, bu qədər işgəncə verilmək düzgün deyil. Bununla ölkəni idarə eləmək olmaz. Belə ölkə idarə eləmək olmaz. Heç bir yerdə olmayıb olmayacaq da. Yəni, mən azadlıq istəyirəm, mən azadlıq tələb eləyirəm bütün siyasi məhbuslara, şərlənib tutulanlara, Tofiq Yaqubluya, milli qəhrəmanımız olan insanlara azadlıq tələb eləyirəm. Haqq sözüdür. Azərbaycanın haqq sözü olanların səsini kəsə bilməyəcəklər, səsini sustura bilməyəcəklər. Biz bu heykəli ona görə seçmişik ki, ən azından qanunu pozanlar, bu heykələ baxsınlar, utansınlar. Bu heykəli ya da aradan götürsünlər ki, qanun yoxdur. Əm qanun varsa, bu heykəl qoyulubsa, qanunu idarə eləsinlər, qanunu şəkildə idarə eləsinlər. Xanım, özünüzü təqdim edin, zəhmət olmasın. Adı soyadınız nə idi? Sevdə İsmailova. Xalq Cəbəsi Partiyasının üzvüsüz. Bəli. Sən. Xanımlar nə lazımdırsa dedilər, mən orada heykəlin qabağında dizlərimi yerə qoydum. Boynumu belə əyməklə məqsədim oydu ki, bir kəsilməyən başımız qaldı. O heykəldəki qılıncla başımızı da kəssinlər. Bəli. Qılıncla bir kəsilməyən başımız qaldı. Yəni, mən o məqsədlə başımı belə qoydum ki, bir kəsilməyən başımız qaldı. Ağzımızı bağlayıblar, qollarımızı bağlayıblar. Haqq sözünü deməyə qoymayıblar, bir kəsmədilər. Başımız qaldı, onu da kəssinlər, rahat olsunlar. Bəli. Bəli, biz bu aksiyamızdan bütün Azərbaycan xalqına mesaj göndərdik. Bütün Azərbaycan xalqını, siyasi məhbuslarımızı, müharibə qazimiz Tofiq Yaqublunu, həbsdə olan Babək Həsənlini, Asif Yusiflini, bütün siyasi məhbuslarımızı hamısının azadlığı uğrunda mübarizəyə çağırırıq. Susmayaq, mübarizə davam eləsin. Məhməd İbrahim, Fuad Qəhrəmanlı, onun kimi oğullarımızı, milli qeyrəti olan oğullarımızı azad et. Azad et ya da hamının başını qılıncdan keçir. Qanun yoxdursa, elə zülüm elə. Yetər dayı. Azərbaycan xalqını biz azadlığa, haqq səsinə, haqqın bərpa olmasına da çağırırıq. Hər bir kəs gələcək evlatlarının gələcəyini düşünərək o
otursun, düşünsün ki, Azərbaycanın sonu nə olacaq və onların gələcək nəsilləri, evladları, nəvələri sonda nə olacaq? Qanunsuzluqla bu heç ara getməyəcək. Yəni, hər kəs bunu anlasın, hər kəsin qapısı döyüləcək. Təşəkkür edirəm. Təşəkkür edirəm.